Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 18A. 3 dəqiqəlik dərsimizdə biz sizinlə rükû zikrini öyrənəcəyik. Və bu dərsimizdə biz, Quranda təxminən 24.500 dəfə təkrarlanan 72 sözü bilmiş olacaq. Biz rüküdə Sübhanə Rabbiyəl Azim deyirik. Əslində, Sübhanə Rabbiyəl Azimin 4 hissəsi vardır. Birincisi, Sübhanə, ey Allahım, sən bütün qüsurlardan münəzzəhsən, uzaqsan və sən mənim Rəbbimsən. Əl-Azim sözü ən möhtəşəm deməkdir. Subhanə, mənim Rəbbim aciz deyil və ya qorxaq deyil, laqeyd deyil. O yorulmaz və yatmaz, o heç bir şeyi məqsədsiz etməz, o zülümkər və ya ədalətsiz deyil və s. deməkdir. O elə bir Rəbdir ki, mənim qayğıma qalır, böyüməyimə yardım edir, çünki o mənim Rəbbimdir. O elə bir Rəbdir ki, mənim bədənimdəki trilyonlarla hüceyrənin hər birini, onlardakı atom və molekullar idarə edir və məni sadəcə qida ilə deyil, həm də hər saniyə oksigenlə qidalandırır, mənim ruzimə kəfil olur. Odur ki, biz Rəbbi dedikdə bunu sevgi ilə deməliyik və mənim Rəbbim eyni zamanda Əl-Azimdir, möhtəşəmdir. Əl-Azim çox böyük olmaqla yanaşı, həm də çox güclü deməkdir. Azm sözü gücü ifadə edir. Biz rükudan qalxarkən Səmi Allahu limən həmidəh deyirik. Səmi dinlədi, Səmi Allahu, Allah dinlədi, eşitdi deməkdir. Li a limən o kimsəyə ki, o kimsəni ki. Səmi Allahu limən, Allah o kəsi eşitdi ki, həmidəh, kim ki ona həmd etdi. Səmi Allahu limən həmidəh, Allah ona həmd edəni eşitdi deməkdir. Məyər Allah bütün insanları eşitmirmi? Əlbəttə eşidir. Burada vurgulanan odur ki, Allaha tərif deyənlərə xüsusi diqqət yetirilir. Əslində, Allahın bizim həmdimizə, şükrümüzə heç bir ehtiyacı yoxdur. O, bundan nə fayda əldə edir, nə də biz həmd etmədikdə bir şey itirmir. Həmd tamamilə bizim öz xeyrimizədir. Biz həmd etməklə şükranlıq hissimizi artırır və mükafatlar əldə edirik. Rükudan tam qalxdıqdan sonra isə deyirik, Rabbənə və ləkəl həmd, bizim Rəbbimiz, bütün təriflər sənədir. Əl-həmd, bütün təriflər və şükürlər deməkdir. Ey bizim Allahımız, bütün tərif və şükürlərimiz sənədir. Rabbənə və ləkəl həmd deyərkən, biz Allahın ən mükəmməl xüsusiyyətlərini göz önündə canlandırmalıyıq. Ey Allahım, sən ən rəhimli olansan, sən güclüsən, ən yaxşı yaradıcı və qurucusan və s. Bu dərslik də bu qədər. Növbəti dərslərdə görüşənə dək. Və səlamu aleykum. Bu tipdə daha çox videodan xəbərdar olmaq üçün YouTube-da Bəyyinə kanalına daxil olun.